Yəqin ki, buranı hər kəs tanıyır. Bəli, bura Ağşəhərin ən tanınmış fitness salonlarından biri Zecimdir və bura biznes olaraq satılır. Gəlin mən sizə daxili ilə yaxından tanış edim. Ümumi sahəsi 800 kvadrat metrdir. Daxil olan kimi bizi belə bir resepşn hissəsi gözləyir və davam edək. Daxilində belə bir bar hissəsi, yanında mini kafesi, ümumilikdə 3 mərtəbədən ibarətdir. Burada da pilləkənlər vasitəsilə bunu görə bilirik və geniş fitness zalı. Bütün avadanlıqlar məşhur Ferro markasına məxsusdur. Təmir və avadanlıqlarına nə az nə çox 500 mindən artıq pul xərclənib. Hamısında sənədləri var. Burada namaz otağı, yan hissəsində də kişi salonu. İndi də qalxaq yuxarı mərtəbəyə. Ən üst mərtəbədə burada da geniş fitness zalı bütün avadanlıqları ilə təmin olunub. Obyektin çox yüksək keyfiyyətli havalandırma sistemi, mərkəzi isitmə və soyutma sistemi var. 3 mərtəbəli 800 kvadrat metrlik bu obyekt cəmi 5000 manata icarəyə verilib və müqavilənin də müddəti 3 il bundan sonra da artıq qüvvədədir. Əlavə olaraq da bu mərtəbədə də belə bir sanitar qovşağı var. Obyektin gəlirinin bir hissəsini də sizə deyə bilərəm. Sadəcə Push 30 proqramı vasitəsilə aylıq 10 min manata qədər gəliri var. Ən aşağı mərtəbədə qadın və kişilər üçün soyunma və geyinmə otağı, lazer otağı və köməkçi otaqlar yerləşir. Tam şəkildə dolablarla təmin olunub, sahəsi genişdir. Yan hissədə sanitar qovşağı, daxilində hamam hissəsi və saunası. Burada müdir otağıdır. Obyektin də tam kamera nəzarəti var. Əlimdə gördüyünüz sənədlərdə də avadanlıqların rəsmi alış qiymətləri qeyd olunub. Çox gözəl bir biznesdir. Maraqlı olan şəxslər bizlə əlaqə saxlaya bilər.